Salam əziz dostlar və dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram. Ümid edirəm ki, yaxşısınız. Bugün sizə elə bir saytı təqdim edəcəm ki, və bu saytı aşağıda yerləşdirəcəm linkini. Bu sayt vasitəsilə siz bir çox dillərdə, 10-15 dildə istədiyiniz materialı tapa biləcəksiniz. Məsələn, mən burada fransız dilini üzərinə vururam. Fransız dilini üzərinə vurandan sonra hər hansı bir vəsaitə daxil olan və vəsait bu formatda verilir bizə. PDF formatında, həmçində alman dilində də belədir. Yəni daxil olduqdan sonra çox qısa formatda aşağı gəlirsiniz, çox rahat şəkildə. Baxın, 26 dənə kitab verir. Fransız dilində söz lüğəti hər bir şey var. Yəni o elə bir şey yox ki, burada tapa bilməyəsiniz. Yəni demək olar ki, hər şey haqqında məlumat verir. Və aşağı gəlirsiniz, sadəcə yenə deyirəm təkrar. Baxın, müxtəlif sahələrdə əhatə edən həmçə kitablar verir. Yəni təkcə bir dillə bağlı deyil. Həmçində indiki dövrdə IT, psychology ilə bağlı, food and drink ilə bağlı və ya da uşaqlarla bağlı. Yəni saytı aşağı yerləşdirəcəm, rahat şəkildə daxil olun və istədiyiniz materialı orada pulsuz əldə edin. Çox sağ olun.